Azad Azərbaycandasınız, ATV kanalına baxırsınız. Artıq 5 gəlin başladı. Bilirsiniz ki, bu həftə 4 qızla yarışı davam etdiririk. Elə ötən həftə də 4 qız idi. Yaylıq sayı bərabər olduğuna görə bu həftə də eyni bərabərlikdə davam edirik. Amma həftənin sonuna az qalıb və bir qızımız yarışı tərk edəcək və yarın final həyəcanı başlayacaq. Ceyiz uğrunda yarış nə deməkdir? Gözəl hədiyələr deməkdir Karacadan və əlbəttə ki, 7 mərtəbəli Yağmur Mebildən gözəl mebel dəsti. Babək Prospekti 76 Ceyn Vanı'nda yerləşir. Amma bu mebeli, bu gözəl mebel dəstini, Karacadan olan hədiyələri qazanmaq üçün qızlarımız nələrdən keçir, nələrdən. Yəni, çox tapşırıqlar veririk, fərqli olur və onun öhdəsindən gələnlər də var, gəlməyənlər də var və günün sonunda bu rəngdə qəşək, yaylıq qazanan da var, qazanmayan da var, gülən də var, ağlayan da var. Bəli. Mübarizə budur. Həyəcan budur. Həyəcan dolu 5 gəlin başladı. Baxın. Beləliklə, günə indi başladıq. Qızlar artıq, baxıram, hazırlaşırlar. İş görəcəklər, yaxşı eləyəcəklər. Nəyə gəliblər bura? Cehiz uğrunda yarışırlarsa, deməli, iş görməlidirlər. Həm də mübarizə aparırlar. Mübarizə etməyin, qızlar. Mübarizə aparın. Siz rəqibsiz və sağlam rəqabət lazımdır. Ümumilikdə biz belə deyək də, çönək bir yaxşı-yaxşı bu mənzərəni izləyək. Hələ ki, həftənin lideri kimdir? Bizim Sevinç qızımız. Çünki iki yaylığı var bu iki gün ərzində. Digər qızlarda da belə də say 1-1-1-dir. Hə, bugün bu yaylıq sayı dəyişə də bilər, arta da bilər, azala da bilər. Yəni, hamısı qızlarım sizdən asılıdır. Odur ki, toparlayaq özümüzü, keçək iş başına. Və sonda da yaxşı nəticə əldə edə bilək. Beləliklə, 5 gəlinə baxırsınız, ATV kanalındasınız, Azad Azərbaycanda. Ən baxımlı kanalda və ən maraqlı, ən baxımlı verilişlərdən birini izləyirsiniz. 5 gəlin. Getdik. Beş gəlində çətin tapşırıqlar və gərgin anlar. Arasın üçün çökmüşdüm. Baxın, kreyindən. Tamatanı versin, tanaymıyım. Hə, indi mən sənə deyim ki, sən qurtara bilməyibsən. Cırmaqlarını da bəhanə gətirirsən. Qızların arasında başlayan mübahisə. Bayağı, əlmi saldırdın, pişirdiyin, çıxıtma yiyirdin əlindən. Mən deyəndən sonra qabı göstərdim. Yerinə yetirilən əl işi tapşırığı. Bir iki kəlmədə desəm, bu dəqiqə ağlayacaqsan. Nə problemin var qızım? Və mətbəxtə yaşananlar. Cehiz uğrunda yarış mübahisələrdən də keçir. Bunlar hamısı az sonra 5 gəlində. Beş gəlində siz 4 qızla bu həftə yarışı davam etdiririk və cümə günü artıq məlum olacaq ki, yarışı kim tərk edəcək. Hələ ki, bu həftənin belə deyək də, lideri bizim gözəl qızımızdır. İki yaylığı var, davamı gəlsin. Qızların da hərəsinin bir yaylığı. İndi görək, başımıza nə iş gələcək? İş demişkən, iş görəndə yaxşı olur. İş insanın cöhbəridir. Biz də bugün iş görəcəyik. Günün ilk tapşırığı olaraq qaynanamız qızları əl işi tapşırığı ilə sınağa çəkdi. İştirakçılarımız bu dəfə nişan üzükləri üçün balaca balış hazırlamalı idilər. Deyirsən, saat bir də burada olur, bir də olur. Gecə saat 3-də də çağırsan gələcək. Baxmır, bu insan, yəni evdə də işi olu ola, çöldə də işi olu ola. Buranı da çox, belə deyək də,
məsuliyyətli bir insandır. Buranı da çox yüksək tutur. Niyə? Çünki özünün bildiklərini bax bu gözəl qızlara öyrədir. Söhbət Lalə xanımla gedir. Lalıçka, əzizim, necə? Bu əl işi tapşırığında da mütəxəssisimiz Lalə xanım qızlarımızın yanında olacaq. Superdir. Bilirsiniz niyə? Baxın mənim qulağımdakı və boynumda bax belə bir komplekt. Görün necə gözəl düzəldir. Elə bilirsən ki, mağazada elə zavodda düzəlmiş, yuvelir zavodunda, bəli, yuvelirin zavodda düzəlmiş elə bir əl işidir. Amma doğrudan görün necə gözəldir, baxın. Lalə xanım, çox sağ olun bu gözəlliklərə görə, buyurun, doğrudan bu böyük bir zəhmətdir. Çox sağ olun, siz sağ olun. Bu, belə baxıram ki, bu artıq üzüktür də güya ki, hə? Nişan mərasimlərində, zaksa gedəndə, nikah kəstirəndə, bax bu cür döşəklərdən istifadə edirlər. Bu balışları hazırlamaq. Sonra da üzükləri belə lentiçkalara keçirirlər. Nə qədər vaxt lazımdır? Bu ondan fərqlidir. Burada iş biraz çoxdur deyəsə. Bu isə tez bazar. Aha. Biz indi bugün bu işi görəcəyik ya tez bazarı. Ağı, ağdan sifat edəcəyik. Ağı, ağı daha şey, fərqlidir. Nə qədər müddət lazımdır? Nə qədər vaxt? Hardasa 20-25 dəqiqə. Oo. Əsas tikiş vaxt aparır. Deməli yarım saat. Qızlar, yarım saatdan artıq sizə vaxt verməyəcəm. Ona görə zirəng olun. Rahat olanda siz çox vaxt gedir. Saatlarla biz otururuq burada, gözləyirik ki, kim nə iş görəcək. Kimin işi yarımçıq qaldı? Elmira xanıma da elə təqdim edəcək ki, bu qız çatdırmadı. Ona görə diqqətlə Lalə xanıma qulaq asın ki, sonra vaxtınızı səmərəli istifadə edə bilərsiniz. Buyurun. Qızlar, bizə nə lazım olacaq? Atlas parçalar. Yəni, hər rəngdən istifadə edə bilərsiniz. Nişanda fərqi yoxdur, ağdır, çəhraydır. Bizdə ağdır, santimetrdən istifadə edəcəyik. Yəni, bizim balışımız 20-20 olacaq ölçüsündə. Mən də sizə göstərirəm kəsilməsini. Yəni, 20-20-yə yaxşıdır. Qızlar, baxın, hər tərəfdən ölçürük. Biraz artıq qoyuruq tikişi nəzərə almaq üçün. Qızlar, babanı kəsəndən sonra 20-20-yə ölçüsündə kəsdik. Çeviririk, yəni üz qalır içəridə. Bura artıq görürsünüz, hazır, yəni qətirlənmişdir, bura əl vurmuruq. Başlayırıq qəşən xırda tikişlə tikməyə. Bir tərəfini açıq saxlamaq şərtilə, çünki çeviricəyik, içində sintifonda olmayacaq. Yaxşı, əsas xahişəm tikişə fikir verin ki, çevirəndə pis göstərməsin. Sən götür onu. Qızlar, baxın, burada bizdə belə bir ağ kılcıvalar var. Bax, belə tismalarımız var, muncuqlarımız var, öz fantaziyamızla. Yəni, mənkinə baxıb nümunə kimi eləyə bilərsə, amma eyni eləməyin. Eyni eləməyin, bəli, seçilsin, fərqli. Öz zövqünüzlə. Dünən necə bir qəşəng bəziyirdiniz, o pomidor, nə bilim nə, belə bir şey. Bax, bu da həmindir. Və orta hissəsindən, bax, bu lenti vuracaq. Məndə, məsəl üçün, bax, biraz qalın alınıb, amma nazik daha səliqəli olar ki, üzükləri keçirtməyə. Biraz... İstəsəz qalın da var, yenə də zövqünüzdən asın. Kim alsın, istəyər, vurar. Bilə. Lalə xanım görüləcək olan işlə işləkçilərimizi tanış edib, onlara öz məsləhətlərini verdi. Deməli belə, bizim qızlarımız cehiz uğrunda yarışır, cehizlərimiz gözəldir. Əslində, bunu arxasına keçməyimdə məqsədim nə idi? Uşaqlığım yadıma düşdü, yəni məktəb illərində əmək dərsi keçirdik və bizə həmişə, nə bilim, önlük, bir köynək tikməyi öyrədirdilər. Amma indi dərs buradadır, 5 gəlində qızlarımız öyrənir və yarışırlar. Görün, necə gözəldir. Həm öyrənirlər, həm qazanırlar. Cehiz uğrunda yarış davam edir. Qızlar, dördünüzə də kəsildi. Bəli, bəli. Elə buradan da start verəcəm. Qızlar, iğnə saplarınızı göstərin, görüm. Getdik. 1, 2, 3. Artıq görüləcək işin gedişatı ilə tanış olan qızlarımız nişan üzükləri üçün kiçik balışlar hazırlamağa başladılar. Görək sonda, hansı qızın əl işi onun başını qaynananın yanında uca edəcək, hansı qızınsa əl işi o qədər də bəyənilməyəcək.
Qaynana demişkən, Lalə xanım, neçə ildə ailəlisiniz? 7 il. 7 ildə ailəlisiniz və 7 ildə qaynana ilə yaşayırsınız? Bəli. Hə, maraqlıdır. Necə yaşayırsınız? Yaxşı, dolanırıq. Dolanırsınız. Bax, onun əsas məsələ odur ki, dolanırsınız. Qaynanağızın başına dolanırsınız. Hər ikimiz birbirimizin başına. Doğrudan istərdim bir qızlar, bir əliniz orada, qulağınızdakı danışıqlarımızda. Mənə maraqlıdır, 7 ildə ola bilməz ki, söz-söhbət olmaz hər bir evdə söhbət. Bir də görsən, bacı ilə bacı yola getmir, öz doğma ananla yola getmirsən, hər evdə söz-söhbət olur. Əsasən, nəyin üstündə yaranır söhbət, Lalə xanım? Əsas mətbəx işlərində. Mətbəx işlərində. Məsələn ki, bunun yeri buradır, burada olsa daha yaxşıdır. Təsizi biraz çətin olurdu, yəni ki, o səliqə ilə getməkdə. Hə, qaynananın qoyduğu səliqə ilə getmək. Yəni, yox, belə çalışırdı, elə mənə baş salsın, yəni xətrimə deyməsin. Məsələn ki, qızın baba burada olsa yaxşıdır. Çoxsa o mətbəx işlərində, belə başqa yox. Amma indi özüm çıxmıram mətbəxdə. İndi özün çıxmıram. Ancaq özüm, hə. Vəziyyət necədir qızlar? Sizdə vəziyyət necədir? Sizdə bilmirəm, amma bizdə vəziyyət odur ki, 5 dəqiqəniz gedib. Elədir, bu çevirsin, yoxsa gözləsin? Yox, nə gözləmir? Heç kimi gözləmir. Necə onu gözlədik ki, hamı birdən başlasın. Yox, sən davam eləmək barə. Çevirsin, sifon bu doldu. Kim birinci bitirdi, stop deyəcək, digər işlər yarımçıq qalacaq. Bir dənə baxın mənə, çevirəndən sonra bax bu hissəyə necə tikəcəksə, belə qoyub tikmirsiniz. İçəri qətləyirsiniz, bax içəri qırağlan, 1 santı hərəsindən. Tikişidə vuranda içəridən tikirsiniz. Gəlində çətin tapşırıqlar və gərgin anlar. Zarasın üçün. Sökmüşdüm. Baxın, kreyinlə. Tama tanı bəsin, tanı aynı. Hə, indi mən sənə deyim ki, sən qurtara bilməyibsən. Cırmaqlarını da bəhanə gətirirsən. Qızların arasında başlayan mübahisə. Əlbi saldırdın, pişirdiyin, çıxıtma yiyirdin, əlündən. Mən ziyandan sonra qalbı gözlədim. Və mətbəxtə yaşananlar. Cez uğrunda yarış mübahisələrdən də keçir. Bunlar hamısı az sonra 5 gəlimdə. Belə belə, qızlarımız işi davam etdirir. Amma bir qızımız dayanıb. Elo, sənə nə olub bugün? Nə olub sənə qızım? Niyə işi görə bilmədin? Çatdırmayacaq. Yücanu, sən əl işlərində çox gözəl işlər çatdırırdın. Necə çatdıra bilməzsən? Sən dördünüz neyini başladınız? Bugün nəsə olub sənə? Bugün özündə deyilsən. Çox naxaq yerə elə beynini köklədin ki, mən onu çatdıra bilməyəcəm. Sən artıq bura dedin ki, mən çatdıra bilməyəcəm və salam. Sənə nəsə olub Yox, nəsə olub sən ancaq... Bir iki kəlmə də desən, bu dəqiqə ağlayacaqsan. Nə problemin var, qızım? Leylanın ürəyi istəmədi. Eybi yox, düzdür, bu qaynana tərəfindən o qədər yaxşı qarşılanmayacaq. Amma insan ümumiyyətlə hər bir işə psixoloji cəhətdən hazır olmalıdır. Yeməyə də, gəzməyə də, yatmağa da, durmağa da, hətta yuyunmağa belə.
Gərək insanın beyni, həvəsi olmalıdır. Beyin ona siqnal verməlidir. Bugün Leyla istəmədi. Vaxtımızdan, yəni 6 dəqiqədə hələ o tərəfi qonşu gilə keçdi. Ona görə də biz burada nə edirik? Stop. Stop deyirik. Stop qızlar. Qayçını qoyuruq kənara. Leyla ümumiyyətli eləmədi və işi tamamlayan bizim... xoşuma gəldi. Düzdür, biraz kənarları şeydir, amma ümumi görünüşcə yaxşıdır, yaxşıdır. Sən çox səliqəli gedirdin, amma ki, işi tamamlaya bilmədin, belə. Səndə necədir vəziyyət, qızım? Yarımçıq. Səndə də yarımçıq qaldı. Qızım, bu vacib idi, bunlar vacib idi, ortaya yapışdırırsın. Eybi yox, eybi yox. Belə. Lalə xanım, mən təşəkkür etmək istəyirəm. Qızlar, Lalə xanıma təşəkkür edin qızlar. Çünki bu elə bir şeydir ki, bunu hamı bilmir, hamı eləmir. Bəlkə gələcəkdə qızlarımız öz elə nişan üçün, zühlər üçün, bax, özləri düzələcək. Bu ilk işiniz oldu, çox gözəldir, çox xoşuma gəldi. Mən bunu çox bəyəndim. Burada mirvarilər, bu gül ona doğrudan bir gözəllik verdi. Lalə xanım, Instagram səhifənizi deyərdi, zəhmət olmasa. Instagram səhifimdə Lala aşağıdan hədd dizayner. Təşəkkür edirik, Lalə xanım və salam. Siz də əziz xanımlar, evdə bax bu cür, xüsusən qızlar belə şeylərə həvəsli olurlar ki, qardaşım üçün eləyim, xalam oğlu üçün, dayım oğlu üçün, özünüz üçün qismət olsun. Doğrudan da gözəldir. Əl işləri xüsusi zövq tələb edir. Təşəkkür edirəm. Qızlarımız əl işlərini bitirdilər. Görək, içəri daxil olan qaynanamız hansı qızın gördüyü işdən razı qalacaq? Qızlarımız növbəti tapşırığı aldılar. Onlar mətbəxtə toyuq çığırtması hazırlamalıdırlar. Beləliklə, 4 qızla yarışımızı davam etdiririk. Həftənin sonuna çox az vaxt qalıb və bu 4 qızdan biri yarışımızı tərk edəcək. Yəni, cihiz üçün yarış onun üçün dayanacaq. Getsin, cihizi üzə alsın. Amma bizim təqdim edəcəyimiz cihizlər... Çox gözəldir. Əvvəl qeyd edim ki, bizim elə dostlarımız, sponsorlarımız olan Karaca-dan möhtəşəm hədiyələr olur. Karaca bir brenddir. Mebel hədiyəsini isə bizə 7 mərtəbəli. Elə bil ki, nə bilim, bir böyük malikanədir. 7 mərtəbə nə deməkdir bu? Bu söhbət yağmur mebeldən gedir. Bilirsiniz necə gözəldir? Ünvanı mən bu dəqiqə deyim, Xalqlar Dostluğu dairəsi ətrafındadır. Deməli, Babək Prospekti 76-cı ünvanında. Daxil olursunuz ora, lift var, yəni yorulmursunuz o 7 mərtəbəni gəzmək. Modern hər cür klassik üslubda, müasir üslubda, uşaqlar üçün ayrıca, gənclər üçün ayrıca, nə bilim, qocalar üçün ayrıca, cavanlar üçün ayrıca. Yəni, hər ürəyinizə nə yaxındırsa, bax, orada, yağmur mebeldə tapa bilərsiniz. Buradan salamlayıram, orada çalışan bütün əməkdaşları və cihiz üçün əsl məkandır. Gedin, bizim də cihizimiz elə yağmur mebel verəcək, mebel dəstidir. Qızlarımız isə əlbət o cihizə çatmaq üçün, onu qazanmaq üçün bütün gün ərzində onlara verilən o mərhələlərdən keçməlidir. Əlbəttə ki, qızların yarışında mətbəx çox önəmlidir. Onların əl işi, onların bacarığı
mütləq şəkildədir. İndi bacaran bacarır, bacarmayanda ki, Tamila xanım buradadır, mütləq öyrədirik. Və bugün nə bişiririk? Mənə belə gəlir ki, toyuq çığırtması eləyəcəyik. Çığırtma pişirmisiniz? Sən bilirsən, çığırtma nədir? Pomidorla yumurta. Toyuq da elə belə özü belə gələcək. Ki, mən də varım, eləmi? Pomidor, yumurta bunun üçün çığırtmadım. Sən pişirmisən, qızım? Yemisən də yəqin ki, xoşuna gəlir. Sən, Leyla? Pişirməmişəm. Pişirməmişəm, amma anlayışım var. Mən bilirəm. Yağımız da ki, mütləq şəkildədir ki, super sundan olacaq. Həm də ki, belə paçka formasında, yəni kərə yağında işlədəcəyik. Ürəyiniz istəyir super sunda istifadə edin, ürəyiniz istəyir möcüzə yağında eləyin, duru yağdan istifadə edin. Yəni, ağızdadır, amma mənə elə gəlir ki, çığırtma ki, kərə yağıdır. Biz də super sundan istifadə edirik. De, başlayaq qızlar. Birinci neynəsinlər? Toyuqdan başlasınlar. Birinci, bax, toyuğu bölmüşəm, qoymuşam su üçün. İki dənə toyuğumuz var. Hələ, sinə yarım dənə. Çox qudarıram. Bax, bunları indi bir dənə göstəriş verib, ancaq kesməyəcəyəm. Siz mənim əlimə bir dənə baxın. Aha. Baxın, bax, bu budur, görürsünüz, burada bunun sümüyü var. Bax, bunun sümüyü qoydunuz, bir də bax, belə, üç hissəyə. Biri səni üç yerə böləcək. Sonra keçəcək döş hissəsi də, o da ki, hasaqdır. Onu da dörd yerə bildir misin? Əssalam. Qoyundu onu. Tamila xanım qızlarımıza toyuq çığırtmasını necə hazırlamaq lazımdır, bir-bir yollarını öyrətməyə başladı. Tamila xanımın dediklərinə diqqətlə qulaq asan qızlar işə başladılar. Doğradınız, əlavə edin qazanınıza. Qazanların suyu artıq qaynır. Yuyulub, bəli, tərtəmiz yuyulub. Qazana əlavə edirsiniz ki, ondan bir balaca qoyub dədək. Mən bunu qaza qoya bilərəm də, bu çox zəifdir. Qoy qızım, qoy, qaza qoy. Deməli, bunlar qaynadırıq. Qaynadır, qoy qaynasın. Biz də bunu artıraq, belə. Belə. Düz əlavə edin. Sonra, indi başlayacaqlar Tamila xanım neynəməyə? O, indi qoydular toyuqları qaynamağa. Hə, soğanı. Sonra, adama bir dənə soğan doğramağa. Görək sonda, hansı qızımız Tamila xanımın dediklərinə birə-bir əməl edib ən dadlı toyuq çığırtmasını hazırlayacaq? Artıq qızlar mətbəxdə işlərini bitirdilər. Görək qaynanamız Elmira xanım mətbəxə daxil olub, hansı qızın hazırladığı toyuq çığırtmasını bəyənəcək? Deməli belə, qızlarımız çığırtma elədilər. Qəşək, toyuğu, anasını ağlatdılar, çığırtdılar. Pomidorla, yağ, soğanla və sonda yumurta üstünə vurub, ərsəyə bax, bu cür gözəllik gətirdilər. Bir misal var, deyir, gözəlliyi ondu, 9-u dondu. Məcnunun 9-u donu ola bilər, amma 8-ci də daddı. Eləmi?
Baxaq da ona da. Baxaq görək dadı necədir. Əslində bu elə bir yeməkdir ki, yayda da yemək olar, qışda da, budur, qadasını alım. Çıxırtmaq istəyirsinizsə, bizim tarlanın soyulmuş pomidorlarından istifadə edə bilərsiniz. Və qəşək-qəşək bu malakan turşusundan, xiyar turşusundan, hamısı da bizim tarlanın məhsullarıdır. Dadın və nuşucanla yeyin. İndi Mehbara qızımız ilk dəfədir ki, ümumiyyətlə, yemişdin bundan? Toyuqlusun yox. Niyə? Qorxdun toyuq sədim deyək, belə çıx. İlk dəfədir ki, ümumiyyətlə ilk dəfədir rastlaşır bu yeməklə, həm də ilk dəfədir pişirib. Sağ olun qızlar. Siz də sağ olun. Nə lazımdır, yayrıqsa deyəcəm. Sizcə necə alınmışdı? Necə, mən duzun normal atmışdım, yəni qaynar aldım, ağız dadına uyğun olacaq. Sən yəni baxmışdın da yeməyin dadına ki, necə? Sən fərqə nə? Baxdım, duzu da, sütü da normal. Sən üçün normaldır, sən deyirmə? Mənə görə də normaldır. Ona görə bölünmür də əti. Tam pişirmişdin ətini? Hə, tam pişirmişdim. Səndə necədir, Mehbara? Bilmirəm. Bilmirsən? Bilərik. Tamila xanım, çox sağ olun. Elmir xanım, çox sağ olun. Sağ olun, siz də sağ olun. Qızlar, siz də zəhmət çəkmişsiniz. Ümumiyyətlə, hər bir gördüyünüz iş zəhmət tələb edir. Ona görə də çox sağ olun. Siz də bişir, əvvəlcə öz yeməyinizin dadına baxın, görün necədir tamı. Sonra başlayın, qonaq gedin bir-birinizin evinə. Bir-birinizin boş qablarına və sonda əlbəttə ki, verilişimizin sonunda yaylıq məsələsi ki var. Bu çox qlobal məsələdir, bilirsiniz, qlobal. Bəli, baxın. Məndə duzlu tam sıqda. Doğru, bəli. Gəlində, ətinə baxın, ətinə baxın, ətinə baxın, necədir. Leyla şiddət. Sevinç, elə biraz dozaq qaxtırmışsandır, balacaq. Yox, mənə normaldır. İlk öncə öz pişirdiyim yeməyin dadına baxdım, çox bəyəndim, əlimin duzu varmış. Qızların yeməyinə gəldikdə isə Leylanın yeməyində şiddiyi vardı. Mehbarə ümumiyyətlə yandırmışdı, toyuğu həqiqətən çığırtmışdı. Soğanlar da yanmışdı, duzluydu, duzu da vardı. Pərqanədə normal idi, yaxşı idi, mənim ağız dadıma uyğun idi. İndi inşallah qaynana görək nə qiymət verəcək. Mehbarə yeməyi yandırıb. Yanıq tamı verir bu yemək. Leylanın yeməkdən baxın. Bu gün ilk dəfə cıvırtma pişirdim. Məncə, mənimki an yaxşı idi. Sevincə də qalsa, Sevincin cıvırtması çiğirdi. Daha Sevinc demədi ki, toyuqları cıvırdıb. Onun cıvırtma olduğunu, nə olduğunu anlamadı bəlkə də, ona görə elə dedi. Leylaya da qalsa, Leylanki məncə yaxşı idi. Çox dedilər ki, duzsuzdu. Amma ən yaxşı mənimki oldu. Mehbarə yeməyə həm yanıb, həm də ki, duzu qalıb. Səndə yumurtalar çiğ qalıb. Çiğ qalmıyor, bəzən belə olmalı. Allah, sən yandırmışsın. Əti də şiddir, yumurtası da şiddir. Hətta əti çiğdir. Əlimdən gələn elədim ki, həmşəki kimi yaxşı çıxsın. Yeməyin dadına gəldiyidə isə, Leylada çox şidd çıxmışdı yemək. Həm toyuğu da bişməmişdi, çiğ idi. Mehbarədə yanmışdı, biraz seydi, amma Sevinc zəmməndə yaxşı çıxmışdı, ən əla özümdə çıxmışdı. Yiyib-yiyib bitirə bilmirdim, dadı çox gözəl çıxmışdı, əla idi, əla bir şey. Sən olsaq, mən yemeyimdən qaynı olmamsam, qınamıram. Yox, həqiqətən öyle bir şey. Qınamıram, yox, olmayıb. Şiddiyə aynı şeydir, amma ətə gələndə çıxmışsın, düzünü danışmaq, düzünü danışmaq. Mən ətə baxmadım, etməyəm. Baxdım, mən yemeyimdən. Beş gəlində çətin tapşırıqlar və gərgin anlar. Cins uğrunda yarış mübahisələrdən də keçir.
Qızların arasında başlayan mübahisə. Bayağı əlimi salındın, bişirdin, sıxıtma yiyirdin əlindən. Mən deyəndən sonra qabı götürdüm. Bunlar hamısı az sonra Beş Gəlində. Üçüncü günün sonuncu tapşırığı iştirakçılarımıza qırmızı moruq mürəbbəsi hazırlamaq oldu. Bu işdə də qızlarımıza Tamilla xanım yardımcı olacaq. Biz yenidən mətbəxdəyik. Bugün ümumiyyətlə mətbəxdə işlərimiz çoxdur. Qışa tədarük görürük. Mən də moruğa baxıram. Moruq da mənə baxır. Moruq deyir ki, məndən mürəbbə bişir. Mən isə deyirəm ki, mən səni yiyəcəm. Bəli. Amma bunu bişirmək çox çətindir, yoxsa asandır? Ay, yox, bunu təmizləmək çətindir. Biraz təmizləməyə vaxt aparır. Vaxt aparır. Qızlar, üçünü təmizləyirsiniz, ikisini atırsınız ağzınıza. Deməli belə, qızlar, biz bugün moruq. Rusca malina deyilir buna. Yağda malina. La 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 la. Bişirəcəyik indi biz moruq mürəbbəsi. Hə, bunu təmizləmək lazımdır. Bunu təmizləyəcəyik, ondan sonra pesok əlavə edəcəyik. Tamilla xanım moruq mürəbbəsinin hazırlanma qaydasını qızlarımıza ətraflı başa salıb, onlara öz tövsiyələrini verdi. Kiloya kilo gedir də, yarım kilo moruqdursa, yarım kilo da bu. Hə, nə olar? Ola bilsin ki, iki qaşıq su əlavə eləyir, buna su əlavə eləmirlər. A, bunun özü sudur da, neyinirsiniz deyə əlimdir. Ola bilsin, ola bilsin. Bu şirəsi, əslində biz siz necədir, bunu axşamdan qoyurlar, şirəsi çıxır, özünün şirəsini. Qızlar, onda vaxt itirməyək də, həm başlayaq təmizləməyə. Tez olun da. Tez, sizə cəmi 5 dəqiqə vaxt verirəm. Kim az təmizlədisə, onun qabı əlindən alınacaq və mürəbbəsi heç olacaq. Getdik, start. Artıq görəcəkləri işlə yaxından tanış olan qızlar vaxt itirmədən moruq mürəbbəsi hazırlamağa başladılar. Görək sonda hansı qızın hazırladığı mürəbbəni çayla bəhbəhlə yiyəcəklər, hansı qızınsa hazırladığı mürəbbəni hərə bir bəhanə gətirib yeməyəcək. Bunu az sonra biləcəyik. Qırmızı moruq mürəbbələrimiz hazırdır. Görək qaynınamız hansı qızın hazırladığı mürəbbədən narazı qalacaq. Qızlarımız moruq mürəbbəsini bişirdilər. Nətər idi? Çətin deyildi? Çətin idi. Çətin idi? Nə çətinliyi idi? De görüm. Hə, nə? Təmizləmək çətin idi. Biraz təmizləmək, biraz da parı vururdu adamı. İstisi. Hə, onun buxarı belə vurur ona görə. Sən üçün çətin eləmişdin amma. Yox, bundan yox, başqa mürəbbələrdir. Mən başqa mürəbbə. Məsəl üçün, Leyla deyib qarpuz mürəbbəsi eləmişəm, qarpuz da çox çətin olur, ha, onda yəni. Yəqin kim nəsə köməkləşmirsən də, tək eləməmsən. Yox, kitabı baxıb oradan. Haa, kitaba baxıb eləmişsən reçeptə, sən qızım eləmişdin. Mən eləmişəm, bundan yox, başqa mürəbbə. Başqa mürəbbə, aferin, aferin. Baxın indi, üç qızımız bacarır, hansısa mürəbbəni bişiriblər. Amma Mihbarə, neşin, onda 300 yerin çıxın, gedin, elə Mihbarə qalsın, onu öyrədək. Hə? Həldi kim gedəcək, kim qalacaq biz hələ ki bilmirik, amma cümə günü bu dörd qızdan biri mütləq vağzalı ilə onu yola salacaq. Bəli, amma finalda nələr baş verəcək bilirsiniz ki, gözəl cehizlər gözləyir, hədiyələr gözləyir bizim qızlarımızı. Ona hələ ki çox var, bugün isə, bu saniyə isə moruq mürəbbəsi deyir Elmira xanım, mənim dadıma baxın. Görün, necə alınmışam. Çox sağ olun, Mətanət xanım. Baxaq görək, hələ qızların mürəbbəsi necə alınır.
deyin, biz də gülək. Niyə güldüz? Heç nə. Heç nə. Elə belə. Elə belə. Bir görüm sevinç. Belə qızlar, sağ olun, bunu da öyrəndiniz. Ərinizə sağlıq. Nə lazımdırsa yaylıqda deyəcəm. Bəli. Mənsə yaylığa qədər istəyirəm, açım bizim tarlanın bu gavalı cemini. Mənimlə bişirməyə həvəsim var. Nə vaxtım var. Ona görə də mən hazır məhsula üstünlük verirəm. Xüsusən də bizim tarla mənim əvəzimə elə gözəl mürəbbələr hazırlayır. Rənginə baxın, elə gözəl cemlər hazırlayır. Hə, heç nə də üz-üz üçünlərin yeyirəm. Siz sağ, mən salamat. Yaylıqda görüşənə dək. Nuş olsun. Fərqənin sən salfetka da atmışsın. Salfetka atmamışam. Salfetka deydi, qırağına götürdüm ağzıma gələn danışma. Beynimi söndürmə. Belə düz danışansan onu da denədim. Başqa bax, həndi irad tutursa. Belə ki, ki bizim ədiyə ne? Səhv elədin, niyə elədin, duz söktün. Fərqənə ilə sevindin əlləri laqlıdır. Fikir ver. Nə olsun ki? Xeyr, o laq hər an quruya bilib onun içində tükə bilərdi. Mürəbbə hazırlayaraq bir-birləri ilə yarışan qızlar arasında mübahisə baş verdi. Olsun da ərzin üstünə verəm sən. Amma gözümün qabağını gördüyünüz gibi verə bilirəm. Amma mənə görəndə deyirlər, saxlısı var mı? Sən fark dışına tökürsən, damamı yemeyini tökürsən. Bir-birlərinə şans tanımayan qızlar baş vermiş mübahisəni daha da böyütdülər. Qıramda deydi, götürdüm, əlimdə təmiz salfetkaydı, fırladığım qalışı. Sən mürəbbəndən bir şey deyil. Mən mürəbbəndən su deyil. Mən mürəbbəndən su deyil. Mən mürəbbəndən Fərqani, ümumiyyətlə, bilmir harada nə lazımdır danışmaq. Çox danışır, amma nəyin harada danışılacağını bilmir. Elədiyi diqqətsiz ilərdə onu deyəndə acılığına gəlir. Amma mənə deyəndə, mən suram, danışmıram. Sən Allah söz axtarma. Sən məndən çox danışan sənsən burada. Ən çox sən danışır, sən ağzını saxlaya bilmirəm, yumdura bilmirəm. Şu an mən danışdım, bir dəfə də mən... Bilmirəm, nə gəldi danışırsan. Aha, bir-birinizə patlişka verin, aha. Elə bir şey olmadı, əlimdə təmiz salfetka idi. Qazan tutan tapmadığım üçün onunla fırladım, fırlayırdım. Biraz qırağına deydi, çəkdim. Tərtəmizdə salfetka, burada böyüdəsir bir şey yoxdur. Halbuki bundan öncə özü varinənin qaşığı salıb, yediyi tasının içindən qaşıqlayıb yiyirdi. Mən onu irad tutandan sonra özünə bir dənə balaca tarilka götürdü, onu da yedi. Prosa, bir sənə də, sən həcə eləyə bilmirsən. Böyütməyin, yalandan böyütməyin. Sənin çəkdə bir sənə salfetka tapmadın. Bişirdiyin çevi yiyirdim, mən deyəndən sonra qabı götürdüm. Sıxıtma yiyirdin, bayağıdan, əlindən. Adi bir şeyi böyüdüm, nəsə... Bəhanələr gəzirlər ki, mənim haqqımda nəsə pis bir şey danışsınlar. Mən onları başa düşürəm, mübarizə aparmaq istəyirlər, amma mənim yanımda zəifdirlər. Əzizlərim, mənləm zəifsiz, özünüzü öldürməyin, məndən qabağa keçə bilməyəcəksin inşallah. Bir sakit olaq görə qızlarım, qəşək qızlarım, nə olub? Varinə bişirir, başqa vaxt deyir ki, o duz töktü, istiyor töktü, nə ilə deyir? İndirə töktün. Sən onu dəstən edirsən, kimisə yeməyini bişirsən. Varinə bişirdi, salfitkası düşdü varinənin içində, qaynadı, sonra da atdı, çıxartdı. İndi deyirəm, ona deyirərə şey olmayıb. Qırağına deyir, dəydi götürdü. Elə hiç görmürlər, ən səliqədən sən bundan qarşısını qazanı tası fırlatmaq üçün istifadə edir. Biraz deyirdi qırağına. Biraz deyirəm, mən gördüm onu. Mən gördüm onu. Bax, bax, qırağına deyirdi, baxdım, götürdü elini. Mən onu deyirəm, düşdü içində. Düşdü içində. Mən oradan gördüm ki, bu deyirəm ki, salfitka düşdü. Sevinç görmədi. Bu da görmədi. Prosta deydi qırağını. Qayıt, ay, sən şimdən görmədi. Sən bir dəqiqə belə çəkildim, amma oradan gördüm. Yaxşı, mübarizə etdi bir dəqiqə. Sən ki, yeməyi qazandan yürüdün. Mən Vilkayla yürüdüm ki. Qabı verməsəydim, sən neyini çəkdin? Xoyr, qasam da qoymam sənə. Davam eləyirdin, oradan götürdüm. Mən Vilka verdim, mən Vilkayla yürüdüm. Fikirlərinizi bildirdiniz. Olmayan şeydən danışıb, baxdınız. Düzülən. Çıxın burada. Görək bu mübahisə dolu yarışın sonundan kim qalib ayrılacaq? Cez uğrunda yarış mübahisələrdən də keçir. Yarış budur. Amma bu o demək deyil ki, bir-birinə hörmət etməməlidirlər. Mən anlayıram onların yəni bu mübahisəsini. Niyə? Çünki artıq sona yaxınlaşır. Nə? Həftənin sonudur, cümə günüdür. Yəni cümə günü məlum olacaq ki, bu mübahisə edən 4 qızdan yarışımızı kim tərk edəcək? Əslində 5 qız sırf
cehiz üçün bura, hədiyələr üçün bura qatılmışdı ki, əldə etsinlər. İndi kimin qismətidir, kim daha yaxşı bacarıqlı olacaq, kimin mürəbbəsi sulu çıxdısa alınmayacaq, kimdə yaxşı çıxdısa bugün yaylıq əlbəttə ki, onunduna görə deməkdə. Məsləhət görürəm ki, baxın, sonda daha maraqlı olacaq və bu mübahisə yaylıqda da davam edəcək. İnanmırsınız? Baxın. Günü-gündən həyəcan daha da artır 5 gəlində. Bugün də həftənin artıq 3-cü günü, tən ortaladıq həftəni. Nəsə belə bir cürəsiz qızlar? Necə olamayasınız bir cürə? Bir dənə mehbarə onun öhdəsindən gələ bildi. Nə olaşıcı bir şey idi? Ümumiyyətlə, Leyla sən yaxın düşmədi. Əlişim, üzr istəyirəm. Hə, buyurun. Əlişim, gətirməmişəm. Niyə? Xarxı qoymuşam. Niyə, qızım? Əlişimi daha doğrusu cırıblar ediblər, qoymuşdum yuxarıya. Gətir, gətir. Yaman günə qoyublar, tomat sat sürtürlər, nəmin yağ, tomat. Mən özüm onu hazırlamamışım. Tomat, onsuz da tomat nədir? İstəyirsiniz, nə sürtürsünüz, sürtün. Bir dənə işi görən mehbari oldu. Çünki vaxt təyin eləmişdi. O vaxtı yalnız mehbari tamamlaya bildi. Qalan işlər, sən ümumiyyətlə yaxın düşmədin. Çatdırmadım. Səndə də alınmadı, budur da səninki. Alınmadı, yaxın. Hanı tamam. Biraz çırılmışdı. Arasını çırpmışdı. Baxın. Kreyimlə. Tamat hanı bəs. Biraz nə səç, qırmızı nə sürtülmüşdü. Peki, tanalını. Hə, indi mən sənə deyim ki, sən qurtara bilməyibsən. Yarımçıq. Cırmaqlarını da bəhanə gətirirsən. Yox, ümumiyyətlə yarımçıq iş idi məndə. Mən demirəm ki, kreyə qota bilərəm. Kreylərini dartdıq. Qız, heç kim orada heç nə. Heç kim heç nə. Qopardan bax belə qopardar qoyar. Nəysə, amma fakt odur ki, lap belə yaxşı yəkil eləsən. Yarımçıq işdir, sadəcə olaraq onsuz da yarımçıqdır, onu niyə? Amma yenə də gəstəmi də sevinç də gətirib. Əl işləriniz burada olmalıdır, qızlar. Səndəki heç eləməyibsən, Leyla. Döşəyini elədim, bəzəyini çatmırdı, bax. Vaxt söhbəti deyilir, pis eləyəydim, biraz da kəm eləyəydim. Amma nəsə olaydı da ortada. Biz də başa düşəydik ki, hə, adamın vaxtı çatmayıb. Ya indi qabiliyyəti o... Zada çatmayıb. İşləmən çox vaxt aparım, çox xırda elədiyimə görə gecikirdim. Amma han ortada yoxdur, elə o gecikdiyin də olmalıydı. Nəysə, yoxdur, yoxdur. Biz də sayarıq ki, onu eləməyibsən, imtina eləyibsən eləməkdən. Qaldı mətbəxiniz, çıxırtmanı dadına baxdım. Sevinç səndə kəmidir. Xoşuma gəlmədi. Heç Leylada da xoşuma gəlmədi. Fərqanədə də yaxşı idi. Normadaydı. Amma mehbarəngi daha dadlı idi. Amma mehbarəngi... Təsəvvür edirsiniz? Bilirəm nə deyəcəksən. Biraz artıq qızarmışdı. Nə olar ki, qızarıb-qızarıb də. Yanmamışdı ki. Yox, yanmamışdı. Amma mən dadına baxanda yanıq tamı gəlir. Yox. Sənə ilə gəlibdi. Mən ikisi o üzündə çevirdim, bu üzündə çevirdim. Görüm, hələ bəlkə də yumurta biraz tez yanan şeydi axı. Baxdım, yox, qızarma var. Amma yanma ayrı şeydi. Hə. Yanma, biri var ki, qapqara külü çıxır. Mürəbbədə, məsələn, bərbad eləmişdi. Heç nə idi. Mürəbbədə Fərqanə ilə Leylanın mürəbbəsi yaxşı. Baxdım, gördüm, ikinizdə suluydu. Amma onlarınkində daman kimin üstündə durdu. Deməli, suyu yoxdur içində. O gələcəkdə qıcqırmayacaqdı. Bugün yaylı. Mehbariyə çatır. İkinci yaylıq. Hmm.
Tenge nefes oldun ha Fergane. Evet, anlandı. Hemşe böyle olur anlandı. Çok sevinirim. Çok şükür. Teşekkür ederim Emre Hanım'a. Öz işine teşekkür ederim, bana yok. Yakşı iş gören kıymetlenir. Demeli Leyla bir iş gördü. Yok, Leyla'nın bir işi vardı. Mürebbesi biraz belki de vesalım. Ne el iş eriyi, ne de ki çığırtmada. El işini ezdilemeliydi bu. Çünkü sen bacarırdın ne kızım de. En geçen dikişi sen vurursan. Ne oldu sana yine? Bugünlük bu kadar. Buyurun Mete Hanım. Çok sağ olun. Tebrik ederim Fergane'nin de mihbarını da. Çok sağ olun. Teşekkür ederim. Siz de bakın kız tarafta sonu sabah öbürü gün. Yekunlaşır sabah işler ve sonuncu cümle günü. En vacip gündü cümle günü sizin için. Sil gözün yaşını, kara gile, ağlama, estağleyla. Belə, həyəcan dolu beş gəlin, yarlıq vermə mərasimi və qızların həyəcanı. Doğrudan da həftənin sonuna yaxınlaşdıqca bunu hiss etməmək mümkün deyil. Qızlarımıza uğurlar arzulayıram. Ümumiyyətlə, tək qızlara yox, bütün insanlara. Çünki uğur qazanmaq bizim hər birimizin arzusudur və buna nail olmaq üçün, belə deyək də, Şansımız yetməlidir, şansımız olmalıdır. O şansı isə özümüz yaradırıq və özümüz nail oluruq. Hamıya uğur arzulayıram. Baxın.